Şaire, nazile, seferli, maraqlı paylaşım edib. O, Instagram səhifəsində izləyicilərdən kömək istəyib. 3-4 aya 10 kilogram kökəlmişəm. Necə edim, arıqlayım, deyə pərəstişkarlarına müraciət edərək onlarla məsləhətləşib. İzləyicilərin bəziləri isə bu suala maraqlı, məzəli cavab verib. Nazilə xanım, bir şit veriliş var. Ona baxın. Vallah 20 kilogram arıqlayacaqsınız. Televiziyalardakı verilişlərə mütləq baxın. Ancaq bu işə ciddi yanaşaraq şairəyə pəhriz, arıqlama çayları və idman etməkdə məsləhət görənlər olub.